43 yaşlı Zaqatala şəhər sakini müddətdən artıq xidmət edən hərbi qulluqçu Yunis Vasifoğlu Abbasovla vida mərasimi keçirilib. Mərasimdə hərbiçinin ailə üzvləri, qohumları, onun qulluq etdiyi hərbi hissənin bir qrup zabit və əskəriyyəti, Zaqatala rayon icra hakimiyyəti aparatının nümayəndələri və rayon ictimaiyyəti iştirak edib. Vida mərasimindən sonra Yusif Abbasov Zaqatala şəhər qəbristanlığında dəfn olunub. Qeyd edək ki, müddətdən artıq xidmət edən hərbi qulluqçumuz Yunis Abbasov Laçında uçqun altında qalaraq vəfat edib. Mərhum 3 övlad atası idi.